Salam, hər birinizi xoş gördük. Lənkəran rayon Yuxarı Nüvədi kənd Mais Mirzəcanov adına tam orta ümumi təhsil məktəbinin radio qovşağı efirdədir. Aparıcınız mən 6B sinif şagirdi Əliyeva Nuray. Bugün biz sizinlə Beynəlxalq Qardaş və Bacılar günü və ölkəmizdə qeyd olunan İnşaatçılar günü haqqında danışacağıq. 1998-ci ildən bəri hər il 10 aprel tarixində dünyanın bir çox ölkələrində ailəvi bayram, Beynəlxalq Qardaş və Bacılar günü qeyd olunur. Bu günün qeyd olunması Amerika Birləşmiş Ştatlarından başlayıb. Bu burada bayram Milli Qardaş və Bacılar günü adlanır. Claudia Ewart adlı bir şəxs erkən yaşlarında bacı və qardaşını itirib və itkini çox ağır keçirib. Onların xatirəsini əbədiləşdirmək üçün bacısının doğum gününü Qardaş və Bacılar günü kimi qeyd etməyə başlayıb. Tezliklə bu bayram populyarlaşıb və müxtəlif ölkələrə yayılıb. İndi dünyanın bir çox yerində bu ailəvi bayram müxtəlif cür qeyd olunur. Bir yerdə çiçək vermək, digər yerdə hər ikisinin əllərinə lent bağlayıb gəzmək və ya şam hədiyyə etmək adətdir. Hər il aprelin 10-u ölkəmizdə İnşaatçılar günü kimi qeyd olunur. Bugün həm də inşaat sahəsində çalışanların peşə bayramıdır. Dövlətin iqtisadi inkişafını göstərən amillərdən biri inşaat sahəsidir. Bu sahə Prezident İlham Əliyevin müəyyən etdiyi iqtisadi inkişaf strategiyasının prioritetlərindən biridir. Bu baxımdan son illərə nəzər salsaq, tikinti sektorunda gedən canlanmanın və dinamik inkişafın şahidi olarıq. Ötən illər ərzində Respublikanın paytaxtı, eləcə də regionlar əsl tikinti meydançasına çevrilib. Həm dövlət kapital qoyuluşu, həm özəl sektor tərəfindən yatırılan investisiyalar inşaat sektorunun inkişafına böyük təkan verib. Azərbaycanda əsasən özəl sektor hesabına İnşaat materiallarının istehsalında ilbəil artım müşahidə olunur. Sərmayə qoyuluşunun 73,7% tikinti quraşdırma işlərinə sərf edilib. Bu ilin yanvar-fevral aylarında ölkənin iqtisadi və sosial sahələrinin inkişafı üçün bütün maliyyə mənbələrindən əsas kapitala 2206,9 milyon manat və ya 2022-ci ilin müvafiq dövrü ilə müqayisədə 60,1% çox vəsait yönəldilib. Neft-qaz sektoruna yatırılmış investisiyaların həcmi 2,4%, qeyri-neft-qaz sektoruna yönəldilən vəsaitin həcmi isə 2-3 dəfə artıb. Ümumi sərmayənin 1125,5 milyon manatı və ya 51%, məhsul istehsalı sahələrinin 968,5 milyon manatı, 43,9%, xidmət sahələrinin 112,9 milyon manatı, 5,1% isə yaşayış evlərinin tikintisinin payına düşüb. Ümumi sərmayənin 54,6% dövlət, 45,4% qeyri-dövlət sektorunun sərmayədarları tərəfindən qoyulub. Sərmayə qoyuluşunun 73,7% tikinti quraşdırma işlərinə sərf olunub. Daxili mənbələrdən əsas kapitala yönəldilmiş vəsaitin dəyəri ümumi sərmayənin 75,1%-ni təşkil edib. Azərbaycanda memarlıq qədim tarixi ənənələrə malikdir. Ölkədə tikinti işlərinin geniş fürsət alması isə 19-cu əsrin sonlarına, 20-ci əsrin əvvəllərinə təsadüf edir və həmin dövrdən indiyədək qorunub saxlanılan yaşayış və ictimai binalar özündə şərq və qərb memarlığının nadir nümunələrini əks etdirir. Qeyd edək ki, Ulu Öndər Heydər Əliyevin Azərbaycanda hakimiyyətdə olduğu illərdə Respublikamızda tikinti sektoru sürətlə inkişaf edib. Bu dövrdə sənayenin bütün sahələrində böyük inkişafa nail olunub. Bu illərdə tikinti, maşın qayırma, kənd təsərrüfatı, kimya, elektrotexnika, yüngül sənaye və digər sahələrdə onlarla nəhəng istehsalat obyektləri, yüzlərlə yaşayış binası, səhiyyə, mədəniyyət, təhsil obyektləri fəaliyyətə başlayıb. Quruculuq prosesinə ümumi liderin müstəqil Azərbaycana rəhbərliyi dövründə daha güclü təkan verilib. Azərbaycanda memarlıq qədim tarixi ənənələrə malikdir. Maddi mədəniyyətimizin çox qiymətli nümunəsi olan İçərişəhər təkcə Azərbaycan üçün deyil,
həm də bəşəri dəyər kimi yüksək qiymətləndirilən tarixi abidədir. Bunu İçəri şəhərinin ərazisində yerləşən Qız Qalası və Şirvanşahlar Saray kompleksinin UNESCO-nun Dünya Maddi İrs siyahısına salınması da sübut edir. Həm Şirvanşahlar Saray kompleksi, həm də Qız Qalası Azərbaycan qanunvericiliyi, eləcə də UNESCO tərəfindən dünya əhəmiyyətli abidələr kimi tanınır. Azərbaycan memarlığı bu tarixin bir hissəsi, xalqımızın maddi mədəniyyət irsinin qiymətli nümunəsi olan bu abidələr UNESCO-nun ümumdünya irsi kimi qəbul olunub. Təbii ki, bu da Azərbaycanın dünya mədəni irsinə çox əhəmiyyətli bir töhfəsidir. İnşaatçılar gününün bayram kimi qeyd edilməsi bu sektora diqqət və qayğının bir nümunəsidir. Bugün ölkədə yenidən qurma, quruculuq işləri uğurla davam etdirilir. Hər ötən gün özünün yenilikləri ilə diqqəti daha çox cəlb edir. Aparılan tikintilərdən Azərbaycan memarlığının heç zaman bitib tükənməyən milli ruhu, koloriti və daimi müasirliyi öz əksini tapır. Eyni zamanda müasirliklə milliliyin vəhdəti, tarixi ənənələrin davam etdirilməsi hazırlanan layihələrdə yaşadılır. Milli üslubda iş görülür. Dəyərli izləyicilərimiz, buraxılışımızın sonuna gəldik. Bizə vaxt ayırdığınıza görə hər birinizə minnətdarıq. Gəlin efirlərdə görüşənədək. Sağ olun, salamat qalın.